Bir dəfə ceyran ilə nar günəşə oyansın deyə kömək etdilər. Qəribədir hə, amma qulaq asın. Bir gün günəş dağın döşündəki mağarada uzandı və dərin yuxuya getdi. Onsuz hər şey yavaşladı. Ən yüngül hərəkət belə hər kəsi yorurdu. Yaxınlıqdakı meşədə yaşayan ceyran isə yorğun deyildi. Lakin o, hərəkətli dünya üçün darıxırdı. Baxın, onun bir zamanlar əzəmətli olan sevimli nar ağacı da solurdu. Ceyranın dostu nar sallanan budaqdan yerə tullandı. Mən fəallıq üçün darıxıram, o dedi. Artıq yetər, onlar günəşi oyatmaq üçün birgə plan hazırladılar. Onlar 50 ölkə gəzdilər. Ox atanlar və atletlər, velosipedçilər və boksçuları bir araya gətirdilər. Və birlikdə yatan günəşin yanına getdilər. Üzr istəyirəm, nar dedi. Bizim oyunlara baxmaq istəyərsiniz? Günəş öz böyüyü və parlaq başını qaldırdı. Gimnastlar fırlanmağa başladılar. Böyük çimərli futbol oyunu başladı. Yaylar çəkildi, mizraqlar atıldı. Bundan həvəslənən günəş qabardı, qabardı və şəfəqləndi. Həyat da onunla canlandı. Ceyranın nar ağacı da oyunların eşqi ilə çiçək açdı. Günəşin yatağı hələ də yanır, Bakının yanar dağı kimi. Onun dayanmaq bilməyən alovları isə pıçıldayırlar. Qalx, qalx və dayanma.